Bakı Mühəndisliyi Universitetində 15 iyun Milli Qurtuluş Gününə həsr olunmuş tədbir keçirilib. Öncə, ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyi dövrünü özündə əks etdirən Milli Qurtuluşdan İntibaha adlı sənədli film nümayiş olunub. Açılış nitqi ilə çıxış edən Bakı Mühəndisliyi Universitetinin rektoru Professor Havar Məmmədov Azərbaycan dövlətinin xalqının taleyində böyük əhəmiyyəti olan, tariximizə qızıl hərflərlə yazılan 15 iyun Milli Qurtuluş günündən 29 il ötdüyünü bildirib. 20-ci əsrin sonlarında dövlət müstəqilliyini bərpa edən Azərbaycanın böyük təhlükələrlə üzləşdiyini diqqətə çatdıran Havar Məmmədov, o vaxtki hakimiyyətin səriştəsizliyi nəticəsində yaranmış siyasi böhranın, ağır sosial-iqtisadi vəziyyətin ölkənin real vətəndaş qarşı durması və öz müstəqilliyini itirmək təhlükəsi ilə üz-üzə qoyduğunu deyib. Rektor bununla yanaşı Ermənistanın təcavüzü torpaqlarımızın işğalının ölkədə vəziyyəti daha da gərginləşdirdiyini xatırladıb və belə taleyi yüklü məqamda Azərbaycan xalqının öz gələcəyini görkəmli dövlət xadimi Heydər Əliyevə etibar etdiyini vurğulayıb. Havar Məmmədov bildirib ki, xalqın təkidli tələbi ilə Bakıya qaydan Ulu Öndər Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Respublikası Ali Sovetinin sədri, həmin il oktyabrın 3-də isə Azərbaycanın prezidenti seçilib. Ulu Öndərin müdrikliyi və qətiyyəti sayəsində Azərbaycanda vətəndaş qarşı durmasına bir dəfəlik son qoyulduğunu önə çəkən Ali Təhsil Ocağının rəhbəri, Məhz Heydər Əliyevin rəhbərliyi dövründə ölkəmizin sosial-iqtisadi böhrandan, siyasi çəkişmələrdən və xaosdan xilas olduğunu, həmçinin cəmiyyət həyatının bütün sahələrində köklü islahatlara başlanıldığını söylənib. Ümummilli lider hakimiyyətə gəldikdən sonra Azərbaycanın dövlət müstəqilliyini təhdid edən bütün proseslərin qarşısı alınıb və dövlət quruculuğu istiqamətində əsaslı işlər görülüb. Ulu Öndərin həyata keçirdiyi siyasətin prioritet istiqamətlərini sadalayan Havar Məmmədov bu sırada Ermənistanla atəşkəsə nail olunmasını və münaqişənin ədalətli həlli üçün mühüm addımlar atılmasını, ölkədə ictimai-siyasi sabitliyin, həmçinin təhlükəsizliyin bərqərar edilməsini, liberal iqtisadiyyatın formalaşdırılmasını, milli ordu quruculuğunu, yeni neft strategiyasının reallaşdırılmasını, Azərbaycanın beynəlxalq aləmə inteqrasiyasını xüsusi vurğulayıb. 1993-2003-cü illərin Azərbaycanın bir dövlət kimi qurulduğu, formalaşdığı və beynəlxalq birliyin tam hüquqlu subyektinə çevrilməsi dövrü olduğunu deyən rektor bu istiqamətdə gerçəkləşdirilən mühüm işləri, tarixi hadisələri sadalayıb. Rektor artıq 2 ildir Qurtuluş gününün fərqli əhval-ruhiyyə ilə qeyd olunduğunu fikirlərinə əlavə edərək bildirib ki, Prezident Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə şanlı Azərbaycan ordusu vətən müharibəsində parlaq qələbə qazanaraq işğal altındakı torpaqlarımızı azad edib, ölkəmizin ərazi bütövlüyü təmin olunub. Ulu Öndərin ən böyük arzusunun Azərbaycanı bütöv görmək olduğunu və onun arzularının 27 ildən sonra reallaşdığını söyləyən Havar Məmmədov, Prezident İlham Əliyevin ata vəsiyyətini yerinə yetirdiyini, üçrəngli bayrağımızın bugün Şuşada, Laçında, Ağdamda, Füzulidə, Cəbrayılda, Zəngilanda, Qubadlıda, Kəlbəcərdə əzəmətlə dalğalandığını deyib. Çıxışının sonunda Havar Məmmədov, ali təhsil müəssisələrində Heydər Əliyev irsinin öyrənilməsinin, gənc nəsillə bu yöndə işin aparılmasının daim diqqətdə saxlanılmasının vacibliyini önə çəkib və bu tarixi bayram münasibəti ilə ən xoş arzularını çatdırıb. Sonra Bakı Mühəndisliyi Universitetinin Mühəndislik Fakültəsinin dekanı Dosent Hüseyn Mirzayev çıxış edərək tarixi hadisələrə nəzər salıb. Ulu Öndər Heydər Əliyevin çoxşaxəli fəaliyyətindən, eyni zamanda Azərbaycanın müstəqillik qazanması və inkişafı uğrunda gördüyü işlərdən danışan fakültə dekanı bu gün Azərbaycanın çox güclü ordusunun iqtisadiyyatının olduğunu vurğulayıb. Hüseyn Mirzayev ölkəmizin inkişaf strategiyasının məhz ümummilli lider Heydər Əliyev tərəfindən qoyulduğunu və bu siyasi kursun Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini diqqətə çatdırıb.